شكراً يا ربي شكراً هديت قلبي شكراً. Dert qoxur atamın üstü başından. Qocalıb zəhmini itirmir hələ. Gecə üstümüzü örtməyə gəlir, o böyük rəhmini itirmir hələ. Tıxanıb əlinin qabarlı yolu, o yoldan üstümüz, başımız keçib. Deyəndə özünə təzə paltar al, deyib qocalmışıq. Yaşımız keçib. Özü yemeyəndə bizə yedirib. Paltarın təzəsin bizim üçün alıb. Biz onun ömrünü oğurlamışıq. Bir quru bədəni özünə qalıb. Yorğun baxışı ilə diplom almışıq. Darağsız saçında daranmışıq biz. Elə bil dünyaya gələndən bəri onu incitmək üçün yaranmışıq biz. Atam qənaətlə gülüb həmişə. Biz onu hərdən bir gülən görmüşük. Səhər necə çıxıb hiss etməmişik. Gecədən geciyə gələn görmüşük. Uşaqkən bir fəhlə balası olmaq ağırdı qəlbimə qəm ələmişəm. Uşaqdıq ağlımız kəsmirdi yəqin, böyüyüb atamla fəxr eləmişəm. Üstünün, başının tozuna qurban, onun halal olub duzu çörəyi. Necə də özümü yadıma salır, balamın mənə də ata deməyi, balamın mənə də ata deməyi.